Dağlıq Qarabağ Komitəsinin toplantılarında keçmiş müdafiə naziri Rəhim Qaziyev niyə iştirak etmir? Rəhim bəyin özündən soruşmaq lazımdır bunu. Ola bilsin ki, bu məsələdə, yəni bu sualın cavabı məndə deyil. Əslində Qarabağ Komitəsi ilə bağlı bir könüllü prinsipi var. Hər kəs də bu məsələdən istifadə eləməlidir. Mənə aid olan sualları cavablandırsam daha doğru. İskəndər bəy dekabrın 25-də müxalifətin birliyi adlı toplantı keçirəcək və müxalifəti birliyə çağıracaq. Bu barədə nə düşünürsünüz? Azərbaycan qədər birliyə ehtiyacı olan ikinci bir məkan, coğrafiya yoxdur, ikinci bir dövlət yoxdur. Ərazisi bütün istiqamətlərdə, bütün cəhətlərdə, yəni istər quzey, istər güney istiqamətində, istər şərq-qərb istiqamətində bütövlükdə ərazisi paramparçadır. Ona görə də Azərbaycanda əşəd ehtiyac var birliyə. Xüsusilə indiki dönəmdə, Qarabağın işğal altında olduğu vaxtda, Azərbaycan problemlərinin həlli istiqamətində bütün siyasi qüvvələrin bir arada olması məqbul bir məsələdir. Və mən də bu təklifi dəstəkləyirəm, doğru sayıram, sosial şəbəkələr üstündən də siyasi fəaliyyətdə də illərlə bu istiqamətdə işlər olub. Müxtəlif təşkilatlar, qurumlar yaranıb, təkliflər olub və s. Bu gün də bu aktualdır və dəstəkləyirəm, hesab eləyirəm ki, onun baş tutmasının ötürü əlimizdən nə gəlirsə etməliyik. Dekabrın 25-dəki toplantı baş tutarsa, siyasi proseslərdə yeni dönəm yarana bilərmi? Bu müzakirə olunsun və istənilən vaxtda istənilən məsələnin, ciddi məsələnin arxasında durulacaqsa və bu davamlı olacaqsa, təbii ki, nəticəyə də dahil olunacaq və siz dediyiniz də ola bilər. Nikol Paşinyan Dağlıq Qarabağ məsələsinin sülh yolu ilə həll olmasında hər hansı addım atacaq mı? Ermənistanda nəyin necə baş verməsinə nasıl olmayaraq, Qarabağ probleminin həllinə Ermənistan üstündən baxmaq doğru deyil. Biz özümüz Azərbaycan olaraq, Azərbaycan iqtidarı olaraq, Azərbaycan bir cəmiyyət olaraq, siyasətçilər olaraq Azərbaycanda Qarabağ probleminin həlli istiqamətində addımlar atmalıyıq. Nə Ermənistandan, düşmən tərəfdən, nə düşmənin arxasında duranlar tərəfdən, nə Rusiyadan, nə Fransadan, ATƏT-in Minsk qrupundan və s.dən dəstək gözləməli deyilik. Biz özümüz öz problemimizi həll etməliyik. Bu daha doğrudur, yanaşmadır və bu istiqamətdə iş görməliyik. Orada seçkinin necə keçirilməsi, hansı klanın hakimiyyətə gəlməsi və s. bu bizim mövzumuz olmalı deyil. Təbii ki, şərhçilər danışsınlar, kimsə nəsə desin öz yerində. Azərbaycan problemini, Azərbaycan əsgəri həll eləməlidir. Azərbaycanın işğal altında olan torpaqlarını antiterror əməliyyatı ilə Azərbaycan dövləti həyata keçirməlidir. Və bu antiterror əməliyyatı nəticəsində də eyni zamanda işğaldan azad olunmuş torpaqlarda da bizim demokratiyanın təminatımızla Azərbaycan əsgərinin silahı ilə olmalıdır. Bunu mütləq və mütləq etməliyik.